olacaq. 19-cu hissədən davam edirəm. Düzgün variantı seçməliyik. Were they waiting at the station? Onlar stansiyada gözləyirdilər. No, they were not. Xeyr, elə deyildi. A variantında Z'dən was yazıb olmaz. C variantında she'dən were yazıb olmaz. Y variantında no'dan I wasn't. Ümumiyyətlə Z'yə sual verirsə, deyir onlar gözləyirlər, sən də onlardan cavab verməlisən. Bir dənə elə cavab B variantıdır. Cavab belə ola bilərdi. Yes, they were ya da no, they were not. Burada da B variantı düzgün cavab olacaq. Səsə görə üzr istəyirəm. 20-ci dərsdən davam edirəm. Cümlə qurmaqdır. Mən cümləni sağ tərəfdən yazmışam. The teacher gave a certificate to the talented students. Müəllim verdi sertifikat talantlı şagirdlərə. Cavab olacaq A variantı. 21. He finished the work on the time. O işini vaxtında bitirdi. Because he was very busy. Çünki o çox məşğul idi. Aha, əgər məşğul idisə, deməli işini vaxtında bitirə bilməyib. Çünki məşğul, çox məşğul olan adam bitirə bilməyib də. Və ikinci tərəfdə he was var. Yəni keçmiş zaman varsa, biz də keçmiş zaman seçməliyik. Can indiki zamandadır. Ona görə A variantı olmaz. B variantında kəndən sonra tu gətirib, modaldan sonra tu gəlməz. D variantında could-dan sonra tu gətirib, modaldan sonra tu gəlməz. Y variantında could yazıb, C variantında could tərcümə edirəm. O işini vaxtında qurtardı çünki o çox məşğul idi. Yoxsa o işini vaxtında bitirə bilmədi çünki çox məşğul idi. Təbii ki, vaxtında bitirə bilmədi. Ona görə 21-də C variantı düzgün cavab olacaq. 22-dən davam edirəm. Helmet o qoruyucu papaqdır, hansı ki biz velosiped, skuter, motor sürəndə geyinirik. Ona görə 1 olacaq C. 2. Scoreboard. Scoreboard nədir? Hansısa bir yarışmalarda, voleybolda, basketbolda və başqa yarışmalarda yekə bir lövhələr olur ki, o lövhənin üzərində də ballar göstərir, hansı komanda neçə bal alıb. Score, score deməkdir, yəni bal. Board isə lövhə deməkdir. Scoreboardda həmin o bal yazılan lövhədir. Ona görə 2A. 3 scoreboard çaşdım 3B'dir. İkincisi də whistle. Whistle sözü fışqıraq çalmaqdır. Fışqıraq çalmaq da olacaq A variantı. 1C, 2A, 3B. Yəni 22-də cavab A variantı olacaq. 23-ə baxıram. Helped you with your homework. Kömək etdi sənə ev tapşırığında. A variantı. Niyə kömək etdi sənə? Yoxsa B variantı. Kim kömək etdi sənə? C variantı. Hara kömək etdi sənə? D variantı. Nə kömək etdi sənə? Y variantı. Nə vaxt kömək etdi sənə ev tapşırığında? Təbii ki, biz sual vəzifələrini bilirik. Why, niyə, who, kim, where, harada, what, nə, when, nə vaxt. Kim sənə ev tapşırığını etməkdə kömək etdi? 23-də cavab B olacaq. 24. Altından xətt çəkilmiş sözün antonimini tapırıq. Nervous sözü. Gərgin, əsəbi, stresli. Antonim olacaq? Calm, sakit. 24-də cavab olacaq C variantı. 19B, 20A, 21C, 22A, 23B, 24C, 25-dən davam edirəm. 25-də deyir sinonimliklərini seç. Gift hədiyyə, present hədiyyə, bəli. Small balaca, tiny balaca, bəli. Smart ağıllı, slow yavaş, xeyr. Angry hirsli, mad hirsli, bəli. Clean təmiz, dirty çirkli, bu isə antonimdir. 1, 2, 4 düzgün cavab olacaq. Daha sonra mətn qurmaqdır. Bunu hər dərs deyirəm. İstədiyiniz şəkildə qura bilərsiniz. Əsas sirri odur ki, cümlələri qurarkən şəkillərə uyğun qurmalıyıq. Qrammatik səhvlərdən, hərflərin yazılışında səhvlərdən istifadə etmədiyimiz təqdirdə və ən az 35 söz bizdən tələb edir. Biz maksimum bal ala bilərik. These are my children. Bunlar mənim uşaqlarımdır. Their names are Aytən, Ləman, Eldar. Onların adı Aytən, Ləman və Eldardır. Every summer we go to the beach. Hər yay biz çimərliyə gedirik. I take them to the Caspian Sea beach. Mən onları Xəzər dənizinin çimərliyinə aparıram. They build a big sand castle. They join a running competition nearby. Onlar böyük qum qalası hazırlayırlar. Daha sonra isə onlar qaçış yarışmasına qoşulurlar. Eldar runs too fast and win. Eldar sürətli qaçır və qalib gəlir. His sisters and other kids applaud him. Onun bacıları və başqa uşaqlar onu alqışlayırlar. Mən bu şəkildə yazmışam. Siz istədiyiniz şəkildə yaza bilərsiniz. Bugünkü test izahım bu qədər idi. Deyim 6-cı sinif ingilis dilindən səhifə 82-də B variantının izahını verdim. Əgər videolarım sizin üçün faydalıdırsa, kanalıma abunə olmağı, videoları başqalarıyla bölüşməyi unutmayın. Sağ olun, hələlik.